Zira vəl əzot deyir ki, elə bil ki, bu zira, yəni buna deyirlər dirsəyə. Dirsəyə. Əzot, yəni bura deyirlər, insanın qolunu. Deyir ki, həmin o qolun, biz buna nə deyirik? Əzələsi də, yəni bunu muskul deyirik də buna. Hə? Buna bizim dildə, Azərbaycan dilində nə deyirlər? Adam burasına. Biz bilirik ki, məsələn, Rusca muskul deyirlər. Əzələ deyirlər. Əzələ, yəni hər şeyi əzələ deyirlər. Amma Azərbaycan dilində nə deyirlər? Yadımdan çıxıb. Deyir, məcmə, yəni mirfəq nəyə deyirlər? Deyir ki, həmin bu insanın qolunun burası ilə, yəni dirsəyə arasında olan sümiyə. Məcmə deyərlər. Yəni buna mirfəq deyərlər. Həmin o məcmədən yuyacaq ta axıra qədər. Deyir ki, və huvə, yəni həmin o mirfəq, məcməu, əzməyi, zira, əzm şeyə deyərlər, sümiyə deyərlər. Əzməyi niydi, izafə olduğuna görə nun düşüb. Yəni iki sümiyi. İki sümiyi, hansı sümiyləri? Zira vəl uzud. Yəni, zira buna deyərlər, yəni dirsək. Hə? Dirsəklə bu qolun, muskul olan yerlərini birləşdirən sümiklərə məcmə deyərlər. Aydındır. La nəfsil məfsəl. Deyir ki, məfsəlin özünü yox. Məfsəl buna deyərlər. Məfsələ deməzlər məcmə. Aydın. Biyaq dedim. Dirsəyin özünə məcmə deməzlər. Məcmə, yəni dirsəklə bu muskulun arasında olan sümiyə deyərlər ki, o mirfəqdir. Oradan yuyulacaq. Yəni dəstəmaz alanda oradan yuyulacaq. Adam var, görürsən ki, məsələn dəstəmazxanaya girirsən, görürsən ki, bəzi adam qolunu çırmalayıb düz dirsəyinin üstünə qədər. Dəstəmaz alır hətta dirsəyindən də biraz aşağı. Yəni bu batildir. Dirsəyinin üstündən də alsa batildir. Düz dirsəyinin üstündən də alsa batildir. Gərək dirsəkdən biraz yuxarı. Yəni dirsəklə bu muskulu birləşdirən sümüyün üstündən. Ona deyirlər məcmə və yaxud da mirfəq. Aydındır? Oradan dəstəmazı alacaq üzə aşağı, sağ qolundan. La nəfsəl, məfsəl. Məfsəlin özündən yox. Məfsəl yəni dirsəyin özündən yox. Aydındır? İla ətrafil əsabi, ta barmaqların ətrafına qədər, yəni sonuna qədər. Əsabi, isbəənin cəmidir. Əsabi, yəni barmaqlar. Barmaqların sonuna qədər. Elə bil ki, burdan suyu tökdün, burdan yuyacaqsan, ta barmaqların ətrafına qədər. Aydındır, yuyacaqsan. Summə qəslul yusra, sonra kəzalik, sonra sol qolunu da, bu cürə yuyacaqsan. Yusra, yəni sol. Yumna, sağ, yusra, sol. Sonra sol qolu da eyni ilə bu cürə yuyacaqsan. Və qəslu məştum ilət əleyhil hudud. Deyir ki, yuyulacaq o şeylər ki, şamildir əleyhil hudud. Yəni, bu həddə şamil olan hər şey yuyulacaq. Yəni, bu həddə, yəni ki, məsələn, mirfəqdən ta barmaqların ətrafına qədər bu qolun üstündə nə varsa hamısı yuyulacaq. Məsələn, nə? Min ləhmin zaidin, artıq ət. Məsələn, tutalım ki, birinin burada bir dənə köpbə, bir dənə xalı var. Yəni, artıq ətdir, xaldır. O da yuyulacaq onun içində. Ya, məsələn, zigildir, yuyulacaq. Ya, məsələn, bunun 5-4 barmağı, məsələn, 6 dənə barmağı var. O da yuyulacaq. Yəni, bu həddin içərisinə nə şey daxildirsə, tük, artıq ət, məsələn, nə, onlar hamısı bunun içində yuyulacaqlar. Deyir, və qusilə məştum ilət əleyhil hudud və yuyulacaq o şeylər ki, şamildir bu həddin içərisinə min ləhmin zaidin, artıq ətdən və şəərin və yədin və isbəin və tük və əl və yaxud da məsələn deyək ki, barmaq. Deyək ki, birində artıq əl var, 2 dənə əl var. Buradan da bir dənə əl çıxıb. Hə? 2 dənə əli var, ya məsələn artıq barmağı var, ya məsələn xaldı sallanır, ət xaldı. Yəni dəstəmaz alanda onlar hamısı yuyulacaq. Aydın. Dunəmə xərəcə və inkanə yədən. Dunəmə xərəcə, yəni o şey ki, burdan xaric ola. Məsələn, burdan yuxardan. Məsələn, deyək, mirfəqdən yuxarda.
Mirfəqdən yuxarıda bir dənə xal çıxıb, deyək ki, sallanır bura qədər. Mirfəqdən yuxarı. Həddə daxil deyir ki, onu yumağa ehtiyac yoxdur. Amma deyir ki, əgər əl qol olarsa, məsələn, mirfəqdən yuxarı çıxıb, buradan bir dənə qol çıxıb, eyni ilə bu qola oxşuyur. Gücü, qüvvəsi, hamısı eynidir. Hətta sən seçə bilmirsən ki, əsli qol hansıdır, yəni sonradan çıxan qol hansıdır. Onlar neyəcək? Hər ikisi yuyulacaq minbabı müqəddimə. Aydındır. Dunəma xərəc deyəndə məqsəd yəni budur ki, əgər bu həddən xaric olarsa və inkanə yədən, hətta əl belə olsa, yəni yuyulmayacaq. İlla, məgər bu iki, əntuştəbəhəl əsliyyə, əsli ələ oxşaya. Əgər əsli ələ oxşasa, o yuyulacaq. Əsli ələ oxşamasa, yuyulmayacaq. Fətuxsəlani mə'ən. Əgər əsli ələ oxşasa, hər ikisi birlikdə yuyulacaq. Aydındır. Min babil müqəddəmə. Müqəddəmə babından. Aydındır. Bu əllərin yuyulması. Birinci, dəstəmazda niyyət. İkinci, sifəti yumaq. Üçüncü, sağ və sol qolları mirfəqdən ta ətrafı əsabiyə qədər yumaq. Barmaqların ətrafından qədər yumaq. Üçüncü nədir? Summə məzhu müqəddəmə rəsi başın müqəddəmin məzh eləmək. Yəni, dördüncü vacibat başın müqəddəmin, başın qabağını məzh eləmək. Əv şəərəhu ləzi ya da o başın tüklərini ki, la yəxrucu biməddihi ən həddihi xaric olmaya uzunluğu ilə başın həddindən. Məsələn, qadınların saçları və yaxud da bəzi kişilər var ki, çox saç saxlayırlar ki, o uzunluqda baş həddindən çıxır. Hə? Ya deyir, məsələn, onun baş həddində olan tərəfin, ya da o tükün üstündən məhs eləyəcəksən, amma o miqdarı ki, o baş həddindən çıxmaya. Aydındır. Vaktəfəl müsənnifu bir rəsi təqlibən li ismihi əlama nəbətə əleyhi. Deyir, müsənnif rəhmətullah əleyh baş deməklə kifayətlənib. Niyə görə baş deyəndə baş qələbə eləyir onun üstündə bitənlərə. Hə? Baş deyəndə yəni bu tükülər də baş gedir də. Hə? Baş sözü qələbə elədiyinə görə müsənnif elə bunu ilə də kifayətlənib. Və səlamu aleykum və rəhmətullah. Bunu inşallah gələn dərsdə.